Mərhələmiz 0-2 yaş şəhadətidir. Hissə Sən. hər iki mərhələdə hisslərlə, reflekslərlə toxunaraq öyrənir. 8-9 Manipülatif Bəli. Müəllimlər 8-9 aylığına qədər uşağın əlindən bir əşya yerə düşəndə o əşyanı geri istəmir. Nəyə görə istəmir onu da deyək. 8-9 aylığına qədər bir əşya yerə düşdü mü? Elə zənn edir ki, o əşya dövrdür. yerə düşdüsü artıq yoxdur. Lakin 9-10 aylığından başlayaraq uşaq əlindən düşən əşyanı geri istəyir. Hətta deyir bəzən elə zənn edirlər ki, uşaq oyun oynamaq istəyir. Xeyr, əziz həmkarlarım, uşaq oyun oynamaq istəmir. Uşaq artıq başa düşür ki, əşyalar onların görmədiyi bir vaxtda da mövcuddur. Və beləliklə 9-10 aylığından başlayaraq uşaq əlindən düşən əşyanı geri istəyir. Və burada uşaqlarda əşya davamlılığı baş verir. Aydındır mı fikrim? Yaxşı. Mehriban müəllimə, siz zəhmət olmasa bizə deyə bilərsinizmi? Piaget-yə görə hansı mərhələdə uşaq induktiv düşünür? Konkret əməli mərhələdə. Bəli. İnduktiv xüsusidən ümumiyə Bəli. Bəs induktiv, deduktiv düşünməmiz hansı xarakteristikamızda inkişaf edir həmçinin? yəni. İdraki inkişaf. Bəli, idrakin inkişafında inkişaf edir. Uşaq hansı mərhələdir ki, bu mərhələdə dünyaya öz gözü çərçivəsindən baxır. Piaget-yə görə hansı mərhələdir? İlkin əməli mərhələdə. Bunun səbəbi nədir bəs? Səhv eləmirəmsə, sentrasiyadır yoxsa desentrasiya? Burada Düzdür mü həmçinin müəllim? sentrasiya baş verir. Burada artıq sentrasiyada öz mövqeyindən həmçinin Bəli. egosentrik düşüncə baş verir. Düşüncəm. Bəli, Bəli. egosentrik. Mən mərkəzçiliyim. Bəli, mən mərkəzçiliyi. Özünü her şeyin mərkəzində Bəli, hissedir. bəli, Yani mərkəzdə özünü görür, başqalarının yanaşmasının fərqinə varmır. Doğrudur. Təşəkkür Evet, edirəm Mehriban müəllimə. Daha sağ olun. sonra. Siz sağ olun. Siz sağ olun. Məlahət müəllimə, səsim gəlir sizə. Buyurun, indi açın səsi. Bəli, eşidirəm müəllimə. Müəllimə, siz Salam bizə olsun. salam, hər vaxtınız xeyir. Siz bizə deyə bilərsiniz mi? Məzmun xətləriniz hansılardır? Məzmun xətlərimiz 4 dənədir məzmun xəttimiz. Bəli. Fiziki inkişaf sahəsi, Fizik inkişaf sahəsi, idrak inkişaf sahəsi, estetik və yaradıcı inkişaf, sosial və emosional inkişaf. Doğrudur. Və bunların hər biri həmçinin xarakteristikalarımızdır. Bizim məzmun xətlərimiz xarakteristikalar üzrə müəyyən olunur. Müəllimə, hansı xarakteristikamızdır ki, burada empatiya hissi formalaşır? Empatiya hissinin formalaşması hansı xarakteristikada olacaq? Sosial emosional inkişafda. Doğrudur. Burada artıq empatiya hissi formalaşır. Burada özünü qarşısındakı şəxsin yerinə qoya bilir. Bəli, müəllimə. Bəs Bəli, yerine koyuyorum. bəli. Əgər uşaq əsas və qarışıq rəngləri fərqləndirirsə, hansı xarakteristikamız inkişaf edir? Əsas və qarışıq rəngləri. Estetik yaradıcı inkişaf. Ay sağ olun. Nəyə görə estetik yaradıcı deyə bilərsiniz mi bizə? Burada müəllimə, bunların yaradıcılıq qabiliyyətləri yaranır. Bəli. İlkin əşya və hadisələri bilirlər də, başa düşürlər. Estetik yaradıcı inkişaf onlarda incəsənət duyumu ilə bağlıdır. Bəli. İncəsənətlə bağlıdır. Rəsim çəkməsini motor bacarıqlara görə çəkəndə fiziki inkişafda deyirik. Amma ümumilikdə rəsim çəkməsidir, onlarda musiqi duyumudur, İstəyir. rəqs etməkdir, incəsənətdir, yaradıcılıq qabiliyyətləridir, rəngləri adlandırmasıdır, rəngləri fərqləndirməsidir. Hər biri estetik, yaradıcı inkişafdadır. Bəs müəllimə, siz bizə deyə bilərsiniz mi? Hansı xarakteristikamızdır ki, burada həyatına, sağlamlığına təhlükə yarada biləcək əşyaları sadalayır. Həyatına, sağlamlığına təhlükə yarada Fiziki biləcək. inkişaf, təhlükəsizlik və sağlamlıq xarakteristikasında. Ay, sağ olun. Bəs rasional qidalanma? O da yenə fiziki inkişaf, sağlamlıq və təhlükəsizlikdədir.
Doğrudur. Bəs məntiqi tənqidi, yaradıcı təfəkkürün inkişafı? İdrakın inkişafında. Bəs yaradıcı təfəkkür, yaradıcı təxəyyüllərinin inkişafı? Estetik ve yaradıcı inkişafta Zehni inkişaf rahat edin. mərhələləri nəzəriyyəsinin müəllifi kimdir? Piaget, Jean Bəs Piaget. Piaget ilə Vygotskinin ortaq cəhətləri var mı? Bəli. Onların Nədir? ortak cəhətləri odur ki, onlar hər ikisi uşaq oyunla oynayır, eyni fikirdə olurlar. Bəli, ən yaxşı öyrənmə. Bəli. Məs Oyunlarla. bəli. Müəllimə hansında öyrənmə inkişafdan əvvəl gəlir? Piaget deyir ki, müəllimə kəşf edərək öyrənməlidir uşaq. Vygotsky isə deyir ki, sosial olaraq, yəni əvvəlcə öyrənmə, sonra kəşf etmə. Bəs deməli, öyrənmənin inkişafdan əvvəl gəlməsi hansında olacaq? Vygotsky'dan. Bəli, müəllimlər, Piaget deyir ki, əvvəlcə zehin formalaşsın. Zehin formalaşandan sonra öyrənmə baş versin. Amma Vygotsky bunu belə demirdi. Vygotsky deyirdi ki, ona kimsə dəstək olsun, dəstək olsun, yardım olsun. Yəni, əsas Ben. öyrənmə baş versin, sonra inkişaf edər. Elə məhz ona görə də deyirik ki, öyrənmə inkişafdan əvvəl gəlirsə, Lev Vygotskinin sosial inkişaf nəzəriyyəsində olur. Bəs dünyanı kəşf edərək, araşdıraraq öyrənməsi hansı nəzəriyyəmizdə idi? Dünyanı keşfederek öğrenmek Piaget'dedir. Doğrudur. Bəs böyüdüyü cəmiyyət tarixin əsas götürülməsi? Vygotsky. Doğrudur. Bəs müəllimə, uşaq debatlarda iştirak edirsə, Piaget'e görə hansı mərhələdir? Mədəmə, o sualınızı bir açıqlayayım mənə, debat Debat başa odur ki, düşmədim. qarşı durma, belə deyim, fikrini səsləndirir, argument gətirir, əsaslandırma edir, belə deyək də artıq fikrini argumentlərlə yanaşır. Loridir də desəm bir razborka, əsaslandırır, argument gətirir. Nitq idrak inkişafda söz müəllimə. İdraki inkişafa götürə bilərik. Bəs Piaget'e görə hansı mərhələ olacaq? Hissi hərəkət mərhələ. Debat. Argument gətirir. Konkret mərhələdə. Xeyr. Konkretdə hələ birdən düzgün düşündü. Birdən bir argument olmaz axı. Konkret deyil də formal. İlkin Formal. əməlimə. İlk Xeyr. karma. İlkində yanlış düşünür. İlkin əməli mərhələdə düşüncə var, amma yanlış Yanlış. düşünür. Bəli, amma yanlış düşünür. Konkrette düzgün düşünür. Bəli. Formalda daha Ay derin sağ ol. düşünür. Mücərrəd, hipotetik düşünməmiz hansı mərhələdəydi? Formal, əməli Karma. mərhələmizdəydi. Aydındır mı müəllimə fikrim? Evet. Təşəkkür edirəm Məlahət müəllimə. Bircə səsi bağlı saxlayın müəllimə, xahiş edirəm. Çok sağ olun. Siz Baş sağ olun. üstə. Başınız var olsun. Daha sonra Billur müəllimə davam edək sizinlə. Billur müəllimə. Yaxşı, Xədicə müəllimə davam edək sizinlə. Yaxşı, Aytəm müəllimə davam edək. Tamam. Müəllimlər, onda gəlin sizlərə bu gün yeni bir mövzu keçəcəm. O mövzunu keçək. Keçəndən sonra o mövzu ətrafında sual cavab edək. Həmin mövzumuz da çox maraqlı mövzulardan biridir və mövzunu keçmək üçün elə sizə paylaşım Mənim və zəhmət olmasa səsləri bağlayaq. Səsləri bağlayaq. sualım Tamam. Deyin sualınızı sonra keçək. Buyurun. Mən məktəbə qədər müəssisədə musiqi tərbiyəçisi Müəllimə, işləyirəm. onunla bağlı yazın mənə. Oldu. Onunla bağlı yazın cavablayacağım. Salam müəllimə. Salam, sağ Davam edə bilərik müəllimlə. edəcəyik. Bayağı aça bilmədim. Kimdi deyən? Hə, sual cavab deyən, eləmi? Hansı müəlliməmiz siz? Zəhmət olmasa deyin mənə. Ayten. Aytəm müəllimə. Aytəm müəllimə, siz bizə zəhmət olmasa deyə bilərsinizmi? Tərbiyəçi müəllim uşaqlara idman hərəkətləri etdirərsə, hansı xarakteristikamız reallaşar? İdrakin inkişafı. Xeyr, idman hərəkətləri. Hərəkət var. Fiziki inkişaf. Fiziki inkişaf. Bağışlayın. Fiziki inkişaf, sağlamlıq və təhlükəsizlik.
Nəyə görə? Çünki burada hərəkət var axı, idman hərəkətləri etdirir. Mənə bizdə internet məlum məsələlə görə bağlanmışdı deyə axırıncı dərsə yaxşı qulaq asmamışdım. Yaxşı. Siz onda bizə deyə bilərsinizmi? Bəs fiziki hərəkətlər Robert Gardner-ə görə hansı intellektdədir? Fiziki bədən kinestetik. Doğrudur. Deməli, xarakteristika olaraq hansında oldu bəs? Fiziki hərəkət təhlükəsizlik, sağlamlıq. Fiziki inkişaf. Fiziki inkişaf, təhlükəsizlik və sağlamlıq və təhlükəsizlik. Doğrudur. Bağışlayın. Allah bağışlasın. Bəs yaxşı. Şəxslər arası, şəxsiyyətlər arası münasibətlərin olması hansı xarakteristikamızda olar sizcə? Şəxslər arası sosial emosional. Bəli, bəli. Bəs müəllimə, empatiya hissi Howard Gardner-ə görə hansı intellektdə formalaşır? Howard Gardner-ə görə hansı dediniz müəllimə? Empatiya hissi. Empatiya. Bəli, bəli. Empatiya hissi. Bəli, yəni özünü qarşısındakı şəxsin yerinə qoya bilir burada. Şəxslər arası. Bəli, müəllimə, şəxslər arası intellektimizdir. Nəyə görə? Çünki şəxslər arası intellekt necə idi? Digərləri ilə bölüşməsi yolu ilə öyrənirdi. Özünü onun yerinə qoyur. Bəli, bəli, doğrudur. Bəs Piaget-ə görə hansı mərhələdir ki, bu mərhələdə həddən artıq ümumiləşdirmə edirlər? Yəni, yanlış ümumiləşdirmə aparırlar burada. Piaget-ə görə ilkin əməlidə düşünür, amma yanlış düşünür. Ay, sağ olun. Deməli, həddən artıq ümumiləşdirmələrin olması, yanlış ümumiləşdirmələrin olması ilkin əməli mərhələmizdədir. Bəs doğru ümumiləşdirmələrin olması hansı mərhələmizdədir? Doğru ümumiləşdirmə konkret əməli. Doğrudur. Bəs debatda iştirak etmə? Debatda iştirak etmə hansı əməl mərhələyə aiddir? Bəli, bəli. Formal əməli. Bəli, debatlarda iştirak etmək formal əməli mərhələmizdə olacaqdır. Bəs siz bizə deyə bilərsinizmi? Hansı xarakteristikamızdır ki, burada uşaqlarda nəql etmə qabiliyyətləri formalaşır, şərh etmə qabiliyyətləri formalaşır? Axırıncı dərsə aiddir, müəllimə. Bəli. İdrakin inkişafı. Bəli. İdrakin inkişafı. Bəli, idrakin inkişafı olacaqdır. Doğrudur. Bəs müəllimə, scaffolding kimdir? Scaffolding təcrübəli istənilən şəxsdir. Nərdivan köməkçi rolunu oynayır. Bəs istənilən amma təcrübəli şəxs olmalıdır. Bəli, bəli. Bəs scaffolding nə vaxt pozula bilər? Scaffolding o vaxt pozular ki, həddən artıq çox olarsa, necə? Daim olarsa. Daim olarsa, hə, daim olarsa scaffolding pozulur. Bəli, müəllimlər, scaffolding bir də deyirəm, uşağa göstərilən dəstəkdir, yardımdır. Scaffolding körpü, nərdivan rolunu oynayır. Bəs scaffolding hansı zonamızda yer alırdı? Scaffolding zona 2-də yer alırdı. 2-də, yaxın inkişaf zonasında, bəli. Hətta dedik ki, öyrənmənin baş verdiyi zona yaxın inkişaf zonasıdır. Yəni 100 qısaldılmış 100. Bəli, bəli. Bəs scaffolding nə vaxt pozula bilər? Scaffolding daim olarsa pozula bilər. Demişdik. Scaffolding müvəqqəti olmalı. Bəli, bəli. Scaffolding müvəqqət olar. Daim olması scaffoldingin pozulmasından xəbər verir. Scaffolding bir də o vaxt pozula bilər ki, uşağın əvəzinə bir işi öz etsin. Uşağın əvəzinə etməməlidir. Uşaqla birgə etməlidir. Uşağın əvəzinə etsə, bu scaffoldingin pozulması deməkdir. Bəli. Həmçinin scaffolding birbaşa dolayı yolla göstərməməlidir. Scaffolding izah etməlidir, inteqrasiya etməlidir. İnteqrasiya nədir? Yəni, əlaqələndirməyi bacarmalıdır, müvəqqəti olmalıdır, uşaqla birgə etməlidir. Əgər scaffolding daim olarsa, uşağın əvəzinə özü edərsə, birbaşa yolla göstərərsə, bu scaffoldingin pozulması deməkdir. Aydındır? Bəli. Yaxşı. Bəli, siz bizə deyə bilərsinizmi? Lev Vygotskiyə görə uşaqlarda dilin rolu maksimaldır, yoxsa minimaldır? Minimal. Vygotski, kəşf demir ha Vygotski bizə. Ünsiyyət deyirdi,
Hər kəsdən birgə öyrənmə deyirdi. Maksimal. Maksimal. Vygotskiyə görə dilin rolu maksimaldır. Piaget'ə görə minimaldır, vaxtım əmə. Bəli, Vygotski necə deyirdi müəllimlər? Vygotski deyirdi ki, uşaqda öyrənmə inkişafdan əvvəl gəlir. Kimsə kömək etsin, dəstək olsun, hansı ki bayaq scaffolding-dən danışdıq. Ona görə ünsiyyətdə olmalıdır da, dilin rolu da çox olmalıdır, yəni maksimal olmalıdır. Amma Piaget nə deyirdi? Piaget deyirdi ki, uşaq kəşf etsin, araşdırsın, kəşf edərək öyrənsin. Hətta Piaget demişdi ki, uşaqların kəşf etmə imkanını əlindən alsaq, öyrənməni bir dəfəlik əlindən almış olacaq. Əlindən.